dikkate açılmamış cinayetler. Aşkar olunan meyit, hadise yerine bakış, müstentik səhvləri, prokuror məsuliyyətsizliyi, cinayetkarın gizlədilməsi, əsəblərin tarıma çəkildiyi an, qırılma nöqtəsi. Müşfiq Abbasovun təqdimatında. Cinayət işinin qırılma nöqtəsi nə vaxt baş verir? Müstəntiq səhv edəndə. Hadisə yerinin ağası kimdir? Müstəntiq. Polis rəisi hadisə yerində müstəntiqə göstəriş verə bilər? Qətiyyən, heç zaman müstəntiqə rəis göstəriş verə bilməz. Hadisə yerinə gecə baxış keçirtmək olar? Hadisə yerinə bir qayda olaraq gündüz baxış keçirilməlidir. Yalnız zərurət olanda, əgər hava yağmurludursa, hadisə yeri çöldədirsə və yaxud maddi sübutların itmək və götürülmək ehtimalı varsa, müstəntiq dərhal hadisə yerinə baxış keçirilməlidir və bu gecə şəraitində də mümkündür. Bəs meyid niyə yarılır? Ölümün səbəbi müəyyən etmək üçün. Qohumlar meyidin yarılmasına etiraz eləyə bilərlər? Onlar etiraz eləyə bilər, amma müstəntiq onların etirazına əhəmiyyət vermədən hökmən meyidi yardırmalıdır. Meyidi gecə yarmaq olar? Bütün hallarda meyid gündüz təbii işıqlanma şəraitində yardırılır. Yalnız zərurət olarsa meyid gecə saatlarında yardırıla bilər. Qəsdən adam öldürmə işlərində meyidin dırnaq ucları niyə kəsilib götürülür? Ehtimal var ki, qəsdən adam öldürmə işlərində zərər çəkən cinayətkarla təmasda olub və qarşı tərəfin dəri pigmentləri onun dırnaqlarının altına çöküb. Buna görə də meyit yarılarkən onun barmağının dırnaq hissələri mütləq kəsilib götürülür, hansı ki, sonradan ekspertiza tədqiqatında istifadə olunmaq üçün.